Симптомлар садалады, хансы симптомлар яйылып хал-хазырды ушаглар арасында. Ве эсас мәсәлә инде буннан ибарәтте ки, бу нә хәсәлиде, ние бу кадәр сүрәтнән яйылып ушаглар арасында. Әвәлчә бурдан башлыйк. Ушаглар нәгә күрә бу хәсәлиге белә агыр кечерерләр, сәбәпләр нәләрдән ибарәтте? Ümumiyyətlə, çox aktual və maraqlı bir mövzudur. Demək, uşaqlar arasında, xüsusən də 10 yaşdan aşağı uşaqlar arasında daha çox yayılıb hal-hazırda bu infeksiya. Sadaladığınız bu burun axmadı, yüksək hərarət, öskürək, boğaz ağrısı şikayətləri bu dəqiq çox yayılıb. Bunun əsas səbəbləri var. Əsas səbəblərindən biri odur ki, təbii ki, mövsümü olaraq hər il payız vaxtı bu infeksiyalar artır. Bəli. Sadəcə noyabrda sonra, dekabrda artıq normalda iqlimdə şaxtalı havanın olması, qarlı havanın olması infeksiyaların azalmasına gətirib çıxarır. Lakin Azərbaycanda, xüsusən də Bakıda qarlı hava görülmədiyi üçün və sanki bir noyabr havasını ayını yaşayırıq, ona görə bu infeksiyaların daha da artmasına gətirib çıxardı. Bu birinci səbəbdir. İkinci səbəb, bağçaların, məktəblərin il yarım ərzində bağlı olması uşaqların evdə qalmasına və onlarda bir qədər immun sistemin evdə sterilləşməsinə, bir qədər zəifləməsinə gətirib çıxardı. Təbii ki, bu o dövr üçün vacib, lazımlı bir hal idi. Lakin bunun da bir əlavə təsirləri ortaya çıxdı ki, indi hamısı uşaqlar bir aradadırlar, çox kontakta olurlar və nəticədə infeksiyalar daha sürətlə yayılır. Və xüsusən də ki, bunun bayram ərəfəsində artmasının da iki qat səbəbi bayram şənliklərinin olması, xəstə-xəstə bağçalara uşaqlarının göndərilməsi ki, bir ildə bir dəfə olur bayramdır, geçsin uşağım, bir baxsın. Bax, bunlar hamısı xəstəliyin sürətlə yayılmasına gətirib çıxardı. Yəni, əslində, bayrama qədər infeksiyalar bir qədər fərqli idi. Bayramdan sonra da yayılan bu indiki hal-hazırdakı infeksiyalar bir qədər fərqlidir. Yəni, onları fərqləndirən amillər nədən ibarətdir? Yəni, tutaq ki, 2021-in sonunda vəziyyət necə idi, indi vəziyyət necədir? Açıqı müraciətlərdə, dekabrın 20-sindən sonra bayrama qədər olan bir 10 günlükdə daha çox şiddətli öskürək, bəlğəmli öskürək, yüksək hərarət, 40 dərəcələr qalxan hərarət var idi. Və hərarət günə bəzən olurdu ki, 12 saat düşmürdü. Hətta antipiretik dərmanların istifadəçi, hərarət salcıların xəstəxana şəraitində belə həyata keçirməsi 10-12 saatdan sonra effekt verirdi və hərarət normaya düşürdü. Və çoxunda rengen müayinəsində biz baxdıq ki, hər 5 xəstədən 3-ündə pneumoniya, özü də 2 tərəfli pneumoniya aşkarlandı. Bu, həm böyüklərdə də, həm uşaqlarda da demək olar ki, çox rast gəlindi. Bir ailənin bütün üzvləri xəstələnirdi, amma daha çox uşaqlarda rast gəlindi. Bunun da əsas səbəbi bronx ağciyər sisteminin 6 yaşa qədər tam elə formalaşmaması və kataral simptomların sürətlə yayılmasına gətirib çıxardı.